Əlini əlinin özündən soruş. Özünü tapmasan sözündən soruş. Əli bir bulaqdır, çağlayar, coşar. Bulağın saflığın gözündən soruş. O Allah nurunun cilvəsindədir. Sədası Quranın şivəsindədir. Ədalət bir uca dağ misalıdır. Əli o dağların zirvəsindədir. Zülmət gecələrdə nurlu mah idi. Əli yer üzündə yadullah idi. Bu nə mərtəbədir, bu nə rütbədir. Ləpiri dəyən yer qədəmgah idi. Əlinin qiyməti qiymətindədir. Qolunun qüdrəti qeyrətindədir. Sənin xidmətinə ehtiyacı yox, əlinin mələklər xidmətindədir. Ondakı dünyada əli var idi, dünyanın özünə iftixar idi. Əli fəth eylədi kəhkəşanları, göyün yollarından xəbərdar idi. Əli ölməyibdir, əli zindədir. Əlini sevənlər sadiq bəndədir. Seyyidə o dini təlim eylə ki, ağası mövlası həmən dindədir. Seyyidə o dini təlim eylə ki, ağası mövlası həmən dindədir.